Beynəlxalq Qırmızı Xaç Komitəsi əməkdaşlarının müşahidi ilə Xankəndi Gorus istiqamətində Laçın sərhəd buraxılış məntəqəsində erməni əsilli şəxslərin növbəti dəfə sərbəst keçidi təmin edilib. Məntəqədən Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus nəqliyyat vasitələri keçid edib. Həmin nəqliyyat vasitələrində ümumilikdə 30 şəxs olub. Onların sənədləri yoxlanılaraq sərbəst hərəkətləri təmin edilib. Bu, bir daha mülki ermənilərin sərhəd buraxılış məntəqəsindən keçidində heç bir maniyyənin, hər hansı çətinliyin olmadığını göstərir.